Doğan General'a sözsüz. O vakit da ne dedi, serede gitmemeyle geldi ki lazım değil. Lazım değil, lazım değil. Ali Beyli Dağ'dan da yan yana değil. Burada da kim? Eskerler de görürsenler. Eskerler çoktu, birinci yolu. Bir tane şehir gelse, Balaloz gelse. İstiyatsız orada bakalım. Hedile de sürdümeyle. Zenitli ustanovka, okolo него, пожалуйста, немножко... Дайте концерт, дайте там. Нам формулы... Да, вот положа солдата рамсы. Давай сезеля. Угол 45 градусов. И по пикирующему самолету. Она пизда на фасон, а. Ну давай, крути. Слева. Сзади. Bir tane göl çorup, göl içine bir tane atıp var.
Həmin o qıraqdın, qaralandı duran yer. Heç bir nota bir şey edəmək istəmiş. Və nəhə isə o? Geçkin sınariyyatını doldurmaşına gəlir. Göndərmişəm, dünən sizin qarancamınızı da yerinə yetirəm. Onu bir qırıq göndərmişəm, gediblər. Onu biz iki günə həllilik qalaq edəm. İki günə kimi deməli bizi gərək. Yox, vurmaq yox. Bizim saldatlar. Vaxtı çatır. Kaç birinci de yazmışlar o cümle var ya. Bağ çekildi ya. O yaşta dokuzda var. Geleceği ordu. Geleceği ordu yapar. Ben gittim. Ama gelin. Bu milli ordumuzun bak, emblemi kemerlerinin üstünde. Uje ne terdiğer Etengovski'den uje biz keçili gözümüzün esli. Görürsünüz bak ne göçeydi. Doğuna mı göçeydi? Evet, göstermiyor. Bozgur, 8 güşe, Aypara. Doğrudan çok orijinalmiş. Var da aptal. Ben hiç gözlemedim ki böyle çıkacak. Neyi? Yok çok kaçak gözü çıkacak. Bunu bu mayorla birinci defa biz hani bir yıl bundan kabak. Şimdi gelip çıkıyor. Bu da ki hala ki köhne bizim. Köhne. Bizim köhne, bu da ki bizim teze. Bakın. Hansı göçeydi? Verginalini. Elbette ki. Bizimki, öz milli. Bizimki öz milli. Öz milli. Çok verginalini, çok da böyle. Kaşayt da gösterdi. Kaşayt da gösterdi. Uzaktan da çok yakışı gördüm. Öz milli nişaneli falan. Doğrudan uzaktan da çok yakışık gördüm. Ha be herhalde. Beli beli. Yerem uzaktan da çok yakışı gördüm. Allah. Ama bizim milli değil. O biri Esengovski köyü. Ta, görürsün. Ne göçeydi? Hem yaşı gösterdiniz hem de için. Simbolik var. Başka bir yeni değil, olmuyor ki. Mesela bu ulduzlarda burada bazı terbi gösterdiniz. Oh, ulduzlar. Yeni hala ulduzlar da gelip. Ben Sumar İzahir'in konağı gelip size ve az konsertin solisti bizim müğendimiz Edirak Lakisi konağımız. Şimdi hadise olup cephede ona göre tüm dəmdəsgahı ile gelmemişik. Yani bir iki növresinin karşısında çıkış edilir. Edirak Lakisi ben Sumar İzahir'in var. Buyurun söz sizin. Əvvəllər Bakıda toylar 40 gün, 40 gecə, 3 gün, 3 gecə. İndi isə cəmi cümlətanı 3-4 saat yalan puşdan yığışıb özləri üçün atdanı düşüb dağılışırlar. Bu Bakı cəmatı o ağca qanatların qabağında bir atılıb düşür, bir əl çalırlar. Bir yıxıldım durdum var ki, gəl görəsən. Ağca qanatların vızıltasından vəcdə gəlib, tavana başmaq atan kim, divara şapalaq çəkən kim, elə bil səhərə kimi mərd taxtasına daş vururlar. Beləliklə, bir səhər gecəni başa vurub, bakılılar bir gözü açıq, bir gözü yumulu, səhər tezdən də dururlar, bir qarnı aç, bir qarnı tox, qulaqlarını salladır, hökumətin işinə qulluğa tələsinlər. Hələ sizə siçoğullardan danışmır. Bakıda o qədər siçoğul var ki, təhərə kimi, xırpa xırsla,
Böyle iştahla döşemeni gəmirirlər ki, gəl görəsən. Bu da başqa egzotikadır. İndi deyirəm ki, bu boyda milletin qanını bir tərəfdən ağcaqanat içir, o biri tərəfdən erməni. Bu boyda milletin onsuz da körlanmış əsəblərini bir tərəfdən çollar körüyür, o biri tərəfdəndəki iki ayağlı ziyan vericilər, erməni. Valla, ay müsəlmanlar, o qapıda yatan bir şey var ha, ona da həsəd aparıram. Heç olmasa, onu havaya gidizib içizdirirlər, başını sığallayırlar. Bir it üstünə cumanda da, hamı cumub bu iti qovurlar. Amma görün neçə ildir ki, erməni itləri bizim torpağımızda sülənə-sülənə bizləri qapırlar. Nə bunlara paşot deyən var, nə də bunların dalıcı bir dala qara daş atan var. Deyirəm ki, vaxtıykən, yox, atalar sözü var, deyərlər ki, hoha var ki, dağa mindirər, hoha var ki, dağdan endirər. Vaxtıykən Rus hohası bu ermənini elə dağa mindirib ki, indi bu köpək uşağı erməni nə hoha qanır, nə höşə qanır, nə də ki paşot qanır. İndi neyiniyibiz hə? Heç olmasa vaxtıykən əvvəllər türkə çare var idi. Yazıq türk, indi heç bilmir ki, öz başına hardan çare tapsın. Deyirəm ki, Bakıda ki bizim bu böylərimiz var ha. Xalqın bu dərdlərini çare tapa bilmir. Heç olmasa bir strategiya işlətsinlər. Yıxsınlar bu ağca qalatları bir yerə. Bir bunlarla söhbət aparsınlar. Qandırsınlar bu ağca qalatlara ki, aya, ayaqca qanaqlar, bir baxın görün dostanı, düşmananı, verin özünüzü bağlardan bağlara, sərhəd zonalarına. Belə için bu eşdaşandığaların qanını. Bay, biz müsəlmanların qanı yerdə qalmasın. Mən arzu edirəm ki, gün o gün olsun ki, günümüz aydın, səmamız təmiz olsun. Hoş gördük sizin hamınızı. Əziz bizim Azərbaycan oğullarımız, şir ürəkli Azərbaycan igidlərimiz. Bugün bir Azərbaycan qızı kimi özümə borc bildim ki, mən bütün Tavuz şəhərinə, sərhəd zonalarında sizin qarşınızda çıxış eləyim. Sizin bütün dərdlərinizə şərik olum. Mən şəxsən sizin hər birinizi görəndə mən sizlərlə fəxr eləyirəm. Qoy bütün dünya bilsin ki,
Azərbaycan xalqı kədərlənə də bilir, şadlana da bilir. Qoy bax bizim bugünkü, bu dəqiqəki sədamız, qoy yağı düşmənlər eşitsinlər, bilsinlər. Bu günləri öz təşəbbüsümüzlə mən, Askonsertin solisti Ədilə xanım Əslaki və bizim musiqili komediya teatrının aktrisası Məsumə xanım Rızayeva biz sizinlə görüşə gəldik. Mən indidən bizə bu imkanı verən general polkovnik Dadaş Qəriboğlu Rızayeva öz minnətdarlığımı bildirirəm ki, bizə bu imkanı, bu dəqiqələri bizə imkan verdi ki, biz sizin qarşına çıxış eləyək. Mən deyərdim ki, günlər o gün olsun ki, bizim bu başımıza gələn müsibətlər, bu müsibətlərə son qoyulsun. Bir Azərbaycan qızı kimi, bir ana kimi mən də əlim xonçalı, milli şəkər buralı, paxlavalı xonçalarımızla sizin qarşınızda gəlib şirini paylayam. İndi isə musiqisiz də olsa, musiqisiz də olsa, mən sizin istəyirdim qarşınızda çıxış eləyəm, qəlblərinizi şənləndirəm. Bilsin bütün aləm sonsuz asiman, bilsin bütün aləm sonsuz asiman, Qarabağın hər nöqtəsi bizimdir, bizimdir. Sinəsindən zər töküb ançalayan, sinəsindən zər töküb ançalayan, bulaqların hər qətrəsi bizimdir, bizimdir. Burada Vaqif vəzir İbrahimdir xan, burada Vaqif vəzir İbrahimdir xan, hələ ölməyibdir bülbül natavam. Ustadlarım Hüsüh Sadıqcan, ustadlarım Hacı Hüsüh Sadıqcan, Qarabağın şikəstəsi bizimdir, bizimdir ay. Vətənimin keşiyidir Qarabağ, vətənimin keşiyidir Qarabağ, öz evindir, eşiyimdir Qarabağ, gül çiçəkli beşiyimdir Qarabağ, gül çiçəkli beşiyimdir Qarabağ, Üzeyrin bu laylası, Üzeyrin bu laylası bizimdir, bizimdir. Kişi olan arvad kimi değişmez, kişi olan arvad kimi değişmez, əsl qonşu qonşusu ilə işməyəz. Qarabağın xəritəsi dəyişməz, Qarabağın xəritəsi dəyişməz, Qarabağın xəritəsi bizimdir. Abayalam aman ayda dibidaday. Göyərçin göyə bənzər, göyərçin göyə bənzər, gözyaşım selə bənzər, gözyaşım selə bənzər, yarım qoyub gedəndən, yarım qoyub gedəndən, məhəlləm çölə bənzər, məhəlləm çölə bənzər. Ey vay, ey vay, ey vay, məlan ey vay, bu dünya yalan ey vay. Göyərçin havadadır, göyərçin havadadır, balası yuvadadır, balası yuvadadır. Bir əlim yar qoynunda, bir əlim yar qoynunda, bir əlim duadadır, bir əlim duadadır. Ey vay.
Mən yenə də təkrarlara fəxr edirəm sizinlə. Şəxsən mən bir ana kimi, bir bacı kimi. Mən demək istəyirəm ki, necə ki, Cavanşir, Babək ürəkli, Fərhad əməkli, Fərhad zəhmətli, torpağına Fərhad məhəbbətli bir igid kimi, necə ki, ayağınızı, qoca palıd ağacı kimi, Azərbaycanımızda qoca palıd ağacı kimi ayağınızı Azərbaycan torpağına bərk basıb qoymursunuz ki, biz anaların, biz bacıların, biz gəlinlərin başımızdan ləçəyimizi açsınlar. Şəxsən mən bütün analar adından, bütün bacılar adından sizə çox sağ ol deyirəm. Öpürəm bütün anaların adından, öpürəm bütün bax bu oğullarımızı, şir ürəkli, şir bilən ki, oğullarımızı sağ olun, var olun. Sağ olun. Oturun. Siz oturun burada. Bizim nana var burada. Bura kadar koyduk. Biz yazım sizin sağlığınız bakar dedim. Tahmin olup siz. Ekranda tahminen bu yıl aynı işte de onu. 13. Tahminen gelen hafta olar. Biraz tezsiz gelin, bir yerden karmon kavaldı ettin. Ne vakit vurayım da olacak? Karmon kavaldı, özümüzün muzikantımız karmon. Bundan sonra gelen de öz musikçilerimizle de gelecek. Biraz böyle oldu ki, musikçiler bizi tavaç edildiler. Böyle olmasaydı bak ayala olardı. Buraya Gence'den göy gönül şahlarını götürdüm. Son vaktar kadınlarımız... Hansı mı gönlünü? Hansı şahri, hansı bu gönlünü? Biz basınlar Hızlı Bey'e başlıyoruz. Hansı babadan çağırın gelsin burada, bir iki tane deyim abi söz etsin. Arif Kulev'in bir sözü var, değişin, değişin. Adınız ne? Diğer adımız deyəndə ki, biz mən tək gəlmişəm. Məhəmməd Dınız. Yaxşı artistlərimiz çoxdur, hərdən dəvət edir. Adınız deyir Məhəmməd Dınız. Bunlar da yaxşı yoxdur. Deyir o Dınızları, deyirsiniz Dınızınız yoxdur, pağılınız üstün. Nəsə, yaxşı artistlərimiz çoxdur. Yaxşı müğəllərdən Məhəmməd Bala gələr. Qədir Məhəmmədov gəlib burada bir səhvini qaldırar. Gələn həbəm. Qədir Müştəm. Qədir Məhəmməd Biz artistlərimizin hamısının canına sağlığı arzuluyoruq. Biz istəyək ki, proses tez-tez gəlsinlər. Nə istəyək gəlir? Asıl mahnı oxusun var sizin üçün. Kim oxusun? Bizim üçün oxusun... Qədir Rüstəmov. Qədir. Qədir Rüstəmov. Qədir Rüstəmov. Qədir Rüstəmov. Mən yeni il üçün gələcəm. Çünki mənim xarici səfərim var. Allah qoysun, inşallah. Xarici səfərim var. Allah qoysa, mən indi 29-dan çatmaram. Nə sizin ürəyiniz nə istəyir Allah qoysa? Bütün arzularınızı, diləklərinizi, hamısını bizə indi çatdırın. Biz Allah qoysa, gələn gəlişimizdə biz sizin qulluğunuzda qalırız. Birinci arzu diləyimiz tez-tez gəlin. Hərdən də bizim də xoş sözə, belə xoş gülüşə ehtiyacımız var. Bir də ekrandan bütün bizim ata-analarımıza, balalarımıza bir salam yetirin.
siz əskərlərin adından, biz zabitlərin adından. Baş üstə. Onlara çatdırın ki, valideynlərə, bacılara, qardaşlara arxeyn olsun. Bu sərhəddə duran oğullar elə belə yığışmayıblar bura. Laf arxeyn olsunlar. Mən arzu edirəm. Bu müharibə tezliklə qutarsın. Gün o gün olsun ki, mən görürəm burada çoxlu cavansız, subaysız. Sizin toylarınızı belə biz gəlir. Mən özüm şəxsən təlam edirəm. Amin. Sonların hamısı subaydı. Bir gün olsun, bir yaxınlara toy edəcəm. Yoldaş mayor icazə verəcək, bana onu aparacaq soyda atmağa. Çok güzel arzu. Siz de bütün askerlerin adından rahmet çekip gelmişsiniz. Size necə deyim? Azər xalqının oğlanlarının, qəhrəman oğlanlarının adına söz minnətdarlığınızı bildirin. Çok sağ olun. İmkan daxilində, əgər mümkünsə, biz tərəflər necə deyim? Əskərlər də necə deyim? Gəlişənləndirməyə sizin üçün xoşurlar. Necə deyim? Onlar da öyrənirlər, siz görürlər, siz xoş sözlər götürür mesaj. O qaftan çaramı olsun. Sağ olun. Günün arzu var. Bir də xaric edirəm bizə gəlir. Nə arzu var? Nə öyrəndim? Arzu bu qədər. Bax, mənim Almanyana. Xanımlarımıza. Mənim Almanyana əlaqələrim var. Mən İstəyirdim ki, sizin üçün oradan zirehli jiletlər gətirim, sifariş verim. İndi Allah qoysa, o bizim əlaqələri biraz möhkəmləndirəndən sonra mən özüm şəxsən həmən o zirehli jiletləri sizə çatdırmaq fikrindəyəm. Biz də arzu edirik ki, siz Almanya gedib qaydanətən müharibəni qutaraq o zirehli baltarlar lazım olmasın. Lazım olmasın. Gətirin belə şirniyyat, nə bilim, toy bayram üçün nəsə. Yüreğindən danışın. Elədir. Heçəm olsun, heç lazım olmasın. İndən sonra bizim uşaqlarımız da heç güllə səsi eşitməsin. Lazım, gərək olmasın olar. Böyük planda, xayiş eləyirəm. Bu nə verən kimi bura? Bura söylə, kesin bu olsun orada siz. Üzü bəl otur, üzü bəl otur. Öyle çox. Öyle çox, üzü bəl otur, öyle böyük olsa üzü bəl otur. Hayla, aç sağ, aç sağ. Hayla, hayla. Olan ağzını bağlayın orada. Salat verir, pullar verir. Bir şey görür verirsen burada. 24 yaşlı bu. Bu. Ne maşın ye Cemal. Allah Cemal gör ne maşın. Çok güzel. Niye yine abi? Cəmal, mən bu elin qızıyam, anamdır Azərbaycan, mən onun sinəsindən süd əmib zaman zaman, böyüyüb boy atmışam, saf suları qanımdır, uca dağı vüqarım, torpağı dermanımdır.
Cahangir gelin məlum. Gülüm beni. O paranda paraşüt atmışsın. Hangi kopra? Gel gelin bir şey de. Bunu al. Aşağı. Kapatın sürüşür ona göre. Ha sürüşür. Yok yok bir dakika. Bir dakika bir dakika. Bunlardan istifade eylemek. Aktrisa Məsuma Rzaeva ve az konsertin solisti Ədilə Hanım Əhlaki öz təşəbbüsümüzlə sizin Gəncə Hərbi Hospitalına qonaq gəlmişik. Buyurun, buyurun. Mən arzu edirəm ki, burada baxıram, çoxunuz burada subaylarsınız. Mən arzu edirəm ki, gün o gün olsun ki, biz qələbə çalaq. Allah sizə şəfa versin. Sizin xeyir işlərinizə gəlir. Əli xonçalı, şəkər buralı, paxlavalı. Sizin xeyir işlərinizdə özünüz iştirak edir. Gəlib daha belə qospitallarda sizi görməyik. Sizin hamınızla biz fəxr edirik. Vallahi bir döyüşçü var idi, o da Gəncədən idi. Mən ondan soruşdum ki, Avaz, qardaş, sən döyüşə gedəndə qorxmursan? Dedi ki, qorxuram, vallahi, amma özümü ələ alıram ki, getməliyəm də. Dedim, vallahi, sən mənim gözümdə qəhrəmansan. Dedi, yox, vətən borcumdur. Bu mənə bunu deyəndə, vallahi, mən çox kövrəldim. Doğrudan da bu bizim vətən borcumuzdur. Amma siz hamınız mənim gözümdə qəhrəmansınız. Sizinlə fəxr edirik. İndi də icazə verin, sizə balaca bir yumur bağışım. Hə, günlərin bir günündə bizim məhlədə bir toy var idi. Elə ki, gəlini götürəndə vağzalı çalındı, cəmaat hamı qaçdı bayra, bir də gördüm ki, bizim məhlədə bir ağbiriçi arvar var, ağbacı nənə. Qayıtdı ki, şəxsək, baxsək, müharibə başlandı. Dedim, ayar var, nə məlışırsan, ayar var. Aha, ağzımı xeyriyə aç. Bu cəmaat bir ətək xət çəkir, gəlin gətirir, sən də başlamışsan ki, müharibə başlandı. Deyir, ay bala, sən cavansan, sən nə biləsən ki, yazıl qaynanalar, öz gəlinlərin əlindən nələr çəkirlər. Dedim, aa, bismillah, ayar var, necə hamı nələr çəkirlər, nə çəkirlər bəyən? Dedi, ay bala, eşitməmisən bəyən? Belə bir bayatı var, deyərlər. Gəlin gəlir, xan gəlir. Evləri yıxan gəlir. Bir ürgüclə, bir bıçaq, başları qırxan gəlir. Dedim, vay, ayarla, bu köhnə bayatıdır, İndi heç belə oxumurlar ki, indi tamam başqa cür oxuyurlar. Evimizə gəlin gəlir, sığalayıb pelin gəlir, evimizə gəlin gəlir, sığalayıb pelin gəlir, görüşünə elin gəlir, görüşünə elin gəlir. Çıraları gül yandıra, gül yandıra, çıraları gül yandıra, gül yandıra.
oğlum, qayıtdım dedim ki, ayaq bacınənə. Bilirsən, mənim bir xalam var, onun da bir gəlini var. Sən bilmirsən, ayaq bacınənə, bunlar bax, bu gəlinlə qaynana. Can deyib, can eşidirlər. Ağbacı nənə inanmadı ki, inanmadı. Dedi ki, sənin o xaloğu televizora çıxartmaq lazım buraya. Hələ mən heç belə qaynanalar görməmişəm ki, gəlini ilə can deyib, can eşitsin. Axır ki, Ağbacı nənənin sözünə qüvvət, mənim burada bir hadisə yadıma düşdü. Bu Ağbacı nənənin sözünə qüvvət. Günlərin bir günündə, biz ki, bu Bakı kəndlərin hansındasa konsertə gelmişdik. Deməli, belə uzaqdan gördük ki, kəndin qırağında İraq olsun. Bir ev yavaş-yavaş yanır özü üçün. Belə uzaqdan da görürük, bir cavan gəlir, yanan evə, tez-tez girir-çıxır, girir-çıxır, ancaq əlində heç bir şey evdən çıxarmır. Gəldik, yaxınlaşdıq buna. Dedik ki, ay bacı, ay gəlin, bəlkə içəridə cevciyizin qalıb, qırqıbığın qalıb, pulun qalıb. Dedi nə, gedək kömək edək çıxardaq da. Qayıtda dedik ki, yox, içəridə heç bir şey qalmıb. İçəridə o ciqəri yanmış qeynanam qalıb. Mən də ki, gedirəm ora, tez-tez arvadı o yana bir yana çörürəm ki, oy, yaxşı-yaxşı qızarsın. Əlbəttə, bu bir balaca zarafatdır. Mən fəxrlə deyə bilərəm ki, bizdə azərbaycanlılarda hələ qədmidən böyüyə hörmət və ehtiram hissi dərin kök salıbdır. Mən arzu edirəm ki, kim ucud olsun ki, siz subayların da toyuna belə mən özüm gəlin, müharibə qutarsın. Qələbə çalar, qələbə ilə qutarsın bizim müharibə. Allah sizə də şəfa versin, sizin canınızı sağ eləsin. İndi də icazə verin, Askonsertin solisti Ədilə xanım Əflaki sizi öz gözəl sesi ilə feyziyab eləsin. Gün aydın, xoş gördük sizi hamılıqla. Əziz mənim, Cavanşir, Babək ürəkli, torpağından keçilməz olan Fərhad əməkli, Fərhad zəhmətli igidlərim. Bugün, bu axşam bir Azərbaycan qızı kimi ürək döyüntüsü ilə deyə bilərəm ki, sizin görüşünüzə qucaq-qucaq, türklər demişkən sıcaq-sıcaq salamlarla, gözəl töhfələrlə gəlmişəm. Mən Azərbaycan xalqının qızı, müğənni Ədilə xanım Əflaki. Bugün özümə borc bildim ki, Azərbaycan xalqımın bu ağır günlərində haldasa, arxa cəhfədə də olsa, yenə özümüzü sizin yanınızda, sizin bu ağrı acılarınızı unutturmaq üçün sizin görüşünüzə gəlməyə özümə borc bildim. Mən ilk olaraq bütün Azərbaycan xalqımın sözün əsl mənasında əsl iş görən, işləyən oğullarına indidən öz minnətdarlığımı bildirirəm. Bizim Azərbaycan televiziya və radio şirkətinin sədri Məmməd bəy İsmayla da arxa cəhfədə də olsa onun əziyyətini qiymətləndirmək istəyirəm ki, bax bugün sizin qarşınızda çıxışımızı nəzərə alıb belə bir vəziyyəti bizə imkan verir ki, sizinlə görüşə gələk, sizinlə bu çıxışlarımızı lent yazılarına götürsünlər. Bugün sizin qarşınızda bu çıxış bir qiyməti varsa, vardırsa, vardır da, gələcəkdə bu sənədli bir
sənədli bir lent yansısı olub, onun qiyməti olmayacaq. Mən sizin hər birinizi alqışlayıram. Bax, necə ki ayağınızı bizim Azərbaycan torpağına qoca palı da acı kimi basıb, qoymursunuz ki biz anaların, biz bacıların, biz gəlinlərin başımızdan ləkəyimizi açsınlar. Şəxsən bir Azərbaycan gəlini kimi, bir ana kimi, mən sizin hamınızı alqışlayıram, öpürəm sizi. Mən bu elin qızıyam, anamdır Azərbaycan. Mən onun sinəsindən süt əmib zaman zaman. Büyüyüb bayatmışam, saçları qalındır. Uca dağı vüqarım, torpağı dərmanımdır. Əzinəm, əzinəm yana yana, ot düşüb şirin cana. Əzəldən vurğunuyam, mən bu gözəl Azərbaycana, mən Azərbaycana. Əzinəm, quzu qurban, qoç qurban, quzu qurban. Vətənimin belə oğullarına, namərdin yüzü qurban, yüzü qurban. Thank you.
Thank you.
Salam, hoş gördük sizi, əziz döyüşçü qardaşlar. Əziz bizim vətənimizin oğulları, balaları. Bugün mən özümə borc bilmişəm. Bir Azərbaycanlı qızı kimi, bir ana kimi gəlib bugün sizin bu qırlıda yerləşən hərbi kəşfiyyat batalyonunda and içmə mərasimində sizinlə bir yerdə bu bayramı keçirməyə. Əziz oğullar, əziz balalar, siz hamınız bizim fəxrimizsiniz. Siz ki bizim torpağı, bizim vətəni, ayağınızı yerə, torpağa basıb qoymursunuz ki, biz anaların, biz bacıların başından leçəyi açsınlar. Qoymursunuz ki, düşmən bizim torpağı bassın. Biz sizinlə fəxr edirik. Əziz balalar, bugün mən aktrisa Məsuma Rzayeva və müğənni Ədilə Əhlaki öz təşəbbüsümüzlə sizin hərbi batalyonda balaca bir konsert göstərəcəyik. İndi də icazə verin, mən sizə Mehriban Qəmbərovanın bir yumoristik novellasını deyim. Hər dəfə almanı dişimə çəkəndə təəssüflənirəm. Ay Həvva nənə, ay Həvva nənə, gör bir sən neynəmsən. Görəsən, sən bu vitamini yeməsəydin, qarnına ağrı düşməsəydi, dünya dağılmazdı ki. Adəm babamın da ağzının kəsəri olmadı, Allah ona rəhmət eləsin. O boyda kişini yıxmadı bir daha, yıxdı bir arvat. Nə olaydı desəydi ki, ay arvat, bir qonşu məlakələrə bax gör, heç gör biri alma yiyir. Hələ ətir saça-saçə, o yana uçur, bu yana uçur. Sən isə səhərdən axşama kimi xarta-xurtla alma çeynirsən. Gül kimi cənnətdən gəlib düşdülər yerə. Bizi də saldılar oda. Heyif deyildi cənnət. Havaydan qanadlarını yeliyib, uç özün üçün hara istəyirsən. Day ot qiymətinə, təyyarə, filan, lazım deyil. Lat kommunizma kimi. Hələ əslinə qalsa, o kommunizmi Adəmlə Həvva gördülər. Yedilər, içdilər, o dünyadan köçdülər. İndi mən o almanı yeməkdən ötürü, gedib filan qədər pul da verməliyəm, bazardan o almanı almalıyam. Mənlə olsa, tamam yığışdırardım o zəhirmar almanı dükan bazardan. Hələ hər şey o almanın üstündən başlamadı. O vaxtı Həvva nənə dedi özərinə. Adamçıq, get mənim üçün o almanı dər, mən yiyim. İndiki arvadlar da öz kişilərinə deyirlər ki, ay kişi, get mənim üçün ağacdan. Bax, belə alma da dər. Alma da dər. Maşın da dər, ət də dər, pal-paltar da dər, qırqızıl da dər. Ay yetim kişilər, ay yetim kişilər, indi dərində görüm nə dərirsiniz. İndi ağacda nə ət qalıb, nə kartof. Maşın olub raket qiymətinə, pal-paltar olub tank qiymətinə, qızıl da elə qızıl qiymətinə.
görün neymişsiniz. Allah özü sizin köməyiniz olsun. Ama Allah bilir neymiş. Vaxtıykən bəni insanlar o qədər yalan danışıb, adam avladıb, pis-pis əməllərdən çıxıblar ki, dünyanı körləyiblər ki, indi Allah da onlara dərs verir. Yadınızdadır, keçmiş zamanlarda Sovet uşaqları uşaq bağçasında cəzalandıranda tumanını soyundurub qoyardılar uğula. Nəmdən də verməzdilər. İndi Allah da bizi soyundurub qoyacaq küncdə, bəlkə ağıllanaq, nəfsimiz ölə. Ay kişilər, bax şəhəri bilirəm. Bir rayonu kəndi yoxlamağa gələndə nə haqqat yeyir. Toyuq cücə görür, yeyir. Pal-pal-pal görür, yeyir. Ayaqqabı görür, yeyir. Hələ yeyir, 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 ağzını da pulu da silir. Kədə 5000 lirəmi? Ay, Allah göydən görür axı. Bəs deyil. İndi qalacaq ki, ayaqların qarnı aç. Hər şeydə, bütün taqsırlar da kimdədir? Kimdədir bütün taqsırlar? Kim deyər? O arvadda, əstağfurullah. Siz kişilər axı neyiniyəsiniz, siz yadırlar, siz zəif cinsdənsiniz. İndi güman qalıb, ya Allah, yalvarın, yaxarın, dinə imanə gəlin, pis-pis işlərdən, pis-pis əməllərdən əl çəkin. Bəlkə bu səfər alnı yiyəndə cəhənnəmə düşməyəsiniz. Sağ olun. Hoş gördük sizi hamurla. Bugün Məsuma xanımın sözü olmasın, bir Azərbaycan qızı kimi özümüzə borc bildik ki, sizin bu batalyona, kəşfiyyat batalyonuna, hansı ki kapitan Veliyev Araz başçılıq edir, bizə bu imkanları verdi ki sizin qarşınızda çıxış eləyək, sizin qəlblərinizi, qəlblərinizi şadlandıraq, ruha gətirək. Mən bu başdan Araz bəyə öz minnətdarlığımı bildirirəm. Sizlərə də can sağlığı, uzun ömür, bu işlərinizdə gözəl nailiyyətlər, fəaliyyətlər, qələbələr arzulamaq istəyirəm. Bax, bugün sizlərin hər birinizi görəndə mən əminəm ki, gözü yaşlı, oğul itirən anaların, ər itirən gəlinlərin, qardaş itirən bacıların heç birinin gözyaşlarını rəva bilməzsiniz ki, bu torpağımız gözyaşlarına yolsun. Günlər o gün olsun ki, qələbə bizim olsun. Bax, siz burada əyləşmək əvəzinə, bizim gözəl konsert salonlarına əyləşib, bizim gözəl konsert proqramlarına baxasınız. Mən deyərdim ki, şir bilənkli, şir ürəkli, Fərhad əməkli, torpağına Fərhad məhəbbətli igidlərim, vuruşun, elə vuruşun ki, qoy bax bugünkü sədamızı yağı düşmənlər eşitsin, qoy bilsin ki, Azərbaycan xalqı kədərlənə də bilir, şadlana da bilir. Mən sizin hər birinizin Azərbaycan əskərinin qarşısında Azərbaycan qızı kimi baş əyirəm. Qələbə bizim olacaq. Ucaq, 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 uca
şirin cana. Ben bu güzel Azerbaycan'a. Azerbaycan'ın güzel yuvası, her yer öz devası, Azerbaycan'ın.
nökərlərim. Mən istəyərdim ki, bugün sizin hər birinizin arzusunu, niyyətini yerinə yetirin. Mən elə gəlir ki, hamınızın ürəyindən olar ki, bir sarı köynə imanınızı oxuyum sizin üçün. Başka bir şey.
bal çalayım. Silahımdan gel kökü bal çalayım.
Bugün Azərbaycan əsgəri, bu yeni hərbi xidmətə çağırılan gənclər özlərini necə hiss edir? Açığını desək ki, mən onu deyə bilərəm ki, özünüz də görürsünüz bugünkü gündə Azərbaycanın bu cavan uşaqları, gənc əsgərləri demək olar ki, doğrudan da həvəslə alına açıq vətəni qorumağa hamısı hazırdır. Bizim hərbi hissədə əksəriyyəti cavan əsgərlərdir. Biz bunların təlim tərbiyə işinlə, bunları hazırlaşdırmaqla, mütəxəssis hərbiçilər bizdə var, kadrlar, hansı ki bunlarla məşğul olurlar. Lazım olan vaxtda döyüş zonalarına da gedir. Döyüş zonalarında qarşımızda qoyan bütün məsələləri tam alına açıq yerinə yetirirlər. Döyüş zonasına da gedəndə onu demək istəyirəm ki, uşaqlarda doğrudan da yüksək əhval ruhi ilə gedirlər, ona görə ki, onlar öz vətənini qorumağa gedirlər. Hansı ki, bizim torpaqda bu dəqiqə müharibə gedir, ona baxmayaraq,
bu gençler elə bir əhval ruhu ilə o döyüşə gedirlər ki, adam daha söz tapa bilmir. Sevinir. Sevinir, həddindən artıq sevinir. Elə hallar da olur ki, hərbi səni öz başına tərk edib gedənlər də olur. Mənim arzum odur ki, heç bir əskər bu dar momentdə, dar çətin vəziyyətdə heç bir hərbi səni tərk edib getməsin. Ona görə ki, əgər hamımız vətəni qoruyuruqsa, hamımız birlikdə qorumalıyıq. Ya qaçmaqla, ya da ki, bir fitnəkarlıqla hərbi hissədən boyun qaçırtmaq mənə elə gəlir ki, bu düzgün deyil. Biz deyəsiz, bu sizin bu çıxışınız bizdə belə bir niçbin fikir yaradır ki, sizin hərbi hissədə qulluq edən, bu həqiqi hərbi xidmətdə olan əskərlər o verdikləri anda sadiqdirlər. Bəli, verdikləri anda sadiqdir. Hərbi hissədə ant keçirilən günü doğrudan da onların hərbi ant içmələrində, onların səslərində, səslərin tonlarında elə əzəmət hiss olunurdu ki, doğrudan da bunlar həvəslə vətənə qulluq eləməyə gəliblər. Mənim fikrim budur ki, fikrim odur ki, bilirəm ki və əminəm ki, doğrudan da bizdə deməli ordu yaranıb, yaranmaq üzrədir və əminəm ki, qələbə bizimlədir. Bax, hazırda sizin çıxışınıza Durnatelinin geniş auditoriyası baxır və bilirsiniz ki, bu Durnateli verilişi əsgərlərin ən çox sevdiyi verilişdir. İndi fürsətdən istifadə edib Durnatelinin əsgərlərinə o nə arzulayardınız? Arzum odur ki, Durnatelini verilişinə aparan bütün işçilərinə can sağlığı. Həm də bir arzum budur ki, tək döyüş zonasında yox. Döyüş qutarandan da sonra öz verilişlərini davam etdirsinlər. Çox sağ olun, biz də sizə müvəffəqiyyət arzulayırıq. Bu günləri bu təşəbbüsümüzün əsas səbəbkarları demək olar ki, Azərbaycan xalqının sağ qolu, Azərbaycan xalqının varlığı olan bizim burada xüsusi müxbirimiz Əhməd Qədiroğlu, xüsusi müxbirimiz Əhməd Qədiroğlu və operatorların köməkliyi ilə bütün Azərbaycan qorxanının qaynar nöqtələrini bax belə şənləndirir. Gəlin, bu qardaşlarımıza, bax siz əsgərlərə qoşulan, canları sizi ilə olan, qanları sizi ilə olan, bax bu Azərbaycan qorxanlarımıza, Əhməd bəylə, Rövşən bəylə öz təşəkkürümüzü elan edək. Gəlin, bir alqışlayaq onları. Əhməd bəy, çox sağ Thank you.
sənət adamlarımızın, şairlərin, bəstəkarların, müğənnilərin, rəssamların, döyüşçülərimizlə görüşü ənənəvi bir şəkil alıb. Onu da qeyd etmək lazımdır ki, bu işdə televiziya işçiləri yaxından iştirak edirlər. Cəbhə müxbirimiz Əhməd Qədiroğlu və cəbhə operatorumuz Rövşən Əmiraslanoğlu Respublikamızın qərb bölgəsində olmuş Azərbaycan Konsert Birliyinin solisti Ədilə Əflaki ilə görüşmüşlər. Tez-tez döyüşçülərimizin qarşısında çıxış eləyən bu istedadlı müğənninin hər mahnısı həmişə olduğu kimi alqışlarla qarşılanıb. Bugün Azərbaycan əsgəri bu yeni hərbi xidmətə çağırılıb.